Zeynaloğlu, Zaqdala rayon Gözbərək kənd tam orta məktəbin direktoru. Gözbərək kənd orta məktəbi ilk təməli 1934-cü ildə 7 illik məktəb kimi fəaliyyətə başlamışdır və sonradan 8 illik məktəbinə çevrilmiş. 1969-cu ildən orta məktəb kimi fəaliyyətini davam etdirmişdir. Bu illər ərzində məktəbimiz xeyli məzunları yola salmışdı və bildiyiniz kimi bölgəmizdə 2012-ci il 7 may zəlzələdən sonra Gözbərək kəndində həm məktəb binası, həm kənd tamamilə darmadağın olmuşdur. Hörmətli möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin gəlişi ilə kəndimizdə yeni, müasir tələblərə cavab verən 500 yerlik məktəb binasının inşasına sərəncam vermişdir. Tez bir vaxt ərzində, 2 ay 12 günə Gözbərək kənd tam orta məktəbi tikilib istifadəyə verilmişdir. Məktəbin açılışında Cənab Möhtərəm Prezident İlham Əliyev cənabların şəxsən iştirakı həm kənd zəhmətkeşlərinin, həm müəllim kollektivinin böyük ruh yüksəkliyi vermiş. Bu illər ərzində məktəbimizin məzunların nəticələri çox yüksək olmuş. Hər il məzunların universitet tələbəsi adını qazananların sayı xeyli yüksəkdir. Son tədrisində isə 3 nəfər universitet tələbəsi adını qazanmışdır. 6 nəfər isə orta ixtisas məktəblərinə tələb olmuşdur. Və çalışacaq ki, dövlətimizin siyasətinə dəstək olaraq müəllim kollektivi bütün elmi səfərbərliyə alıb nailiyyətlərimizi yüksəldir. Biz məktəb kollektivi, eyni zamanda kənd ziyalıları Cənab Prezidentimizə və dövlətimizə dərin təşəkkürümüzü və minnətdarlığımızı bildiririk. Eyni zamanda rayonumuzun icra başçısı Mübariz Əhmədzadəyə kollektiv adından, şagird kontingenti adından, eyni zamanda zəhmətkeşlər adından təşəkkürümüzü bildiririk. Çox sağ olun, belə bir gözəl binanı bizə istifadəyə veribsiniz. Mən Hüseynov Ceyhun Qurbanoğlu, Zaqdaların İcra Hizmətinin başçısının Gözbərək kənd inzibati əraziləri üçün nümayəndəsi. Deməli, 2012-ci il, may ayın 9-u, rayonumuzda, həm də ki, rayonumuzda güclü təbii fəlakə, zəlzələ baş vermişdi. Zəlzələnin fəsadlarını aradan qaldırmaq məqsədi ilə ayın 9-u baş vermiş zəlzələdən dərhal sonra Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev qısa bir müddətdə rayonumuza, eləcə də kəndimizə səfər etmişdir. Kəndimizdə zərər çəkmiş kənd sakinləri ilə əhali ümumiyyətcə görüşmüş. Əhalinin ruh yüksəkliyi daha da, Cənab Prezidentin gəlişi məqsədində daha da yüksəlmişdir. Kənd sakinləri zərər dəymiş evlərinə Cənab Prezidentin tapşırığı və tövsiyyəsi əsasında Fövqəladə Hallar Nazirliyi tərəfindən xüsusi komissiyalar yaradılmışdır. Kəndimizdə 384 ev tikilərək kənd sakinlərinin istifadəsinə verilmişdir. Eləcə ki, kənd aqsaqqalları, kənd ictimaiyyəti adına Cənab Prezidentin müraciəti əsasında kəndimizdə uşaq baxçası tikilərək kəndin körpələrinin istifadəsinə verilmişdir. Bu görülən işlərdən bağlı Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə öz dərin təşəkkürümü bildirirəm. Eləcə də ki, kənd ictimaiyyəti və ziyalıları adından Prezidentimizə uzun ömür və can sağlığı diləyirəm ki, eləcə də rayon rəhbərliyinə Cənab Prezidentin tapşırıqlarını və tövsiyələrini yerində baxılması üçün tapşırıqlarını verən rayon rəhbərliyinə Cənab Mübariz Əhmədzadəyə öz dərin təşəkkürümü bildirirəm.